Okudun sonra gittin başkalarına okudun. Yok, o da incir akı. İncimedi. Yok, senetten gitti akşam bir müzey. Harda senet. O vakte senetten gitti. Biz yine dostluğumuz yerindeydi. Sen senetten değilsen senetten gidirem. Değilsen nefesle ömrümün akını git danışmayacağım. Bunların hamısını ters edeyim. Yok, ben heç vaxt sözünü işletmirim. Öyle bir şey demirim. Ben düşman değilim ki. Kim barıştırdı? Afsustaki hanım ola. Ben onunla kim barıştırdı? Ha? Kim barıştırdı? Yo, arada vasitə dostlarımız var ki, onlar dediler ki, dəvət eləyək məkana, restoranına. Gəldi, çox səmimi də danışdı, səhnədə etiraf elədi ki, haqqım var, zəhmətim var. Hər zaman mən onu xatırladıram, unutmaram, belə dəstəyə görə çox sağ ol. Yəni, mənim üçün də xoş oldu ki, insan dammır zəhməti haqqı.